Avqustun 20-si gecə Antalya'da qətlə yetirilən qanuni oğlu Nadir Səlifov ilə bağlı yeni iddialar ortaya çıxıb. Biqaz Modern Azaisindən xəbər verir ki, kriminalist Mikhail Ignatov cinayetin Rusiyadakı bazar və ticaret mərkəzlərinə nəzarət uğrunda mübarizənin nəticəsi olduğunu deyib. Onun fikrincə, qətl Azərbaycanlı və çeçen qruplaşmaların bazara nəzarət uğrunda mübarizəsinin nəticəsidir. Azərbaycanlı cinayetkar qruplaşmalar başqa ölkələrdə meyvə, tərəvəz və göyərti satan soydaşlarına nəzarət edirlər. Cəfəri sarımsaq və sair göyərti məhsullarından 200-300% gəlir əldə etmək olur. Bu, narkotacirlərdən gələn gəlirlərlə müqayisə oluna bilər. Lotu Qulu çeçen qruplaşmaları ilə Food City, 4 mövsüm və sair toptan satış mərkəzləri və bazarlara nəzarət uğrunda mübarizə aparıb. Hər ay 100 milyonlarla dollar gəlir gətirən bu sahələr 2014-2015-ci ildən gedən müharibənin əsas səbəbidir.